Sən baxma ki, gün batanı gün çıxandan sərin olur. Sən baxma ki, enişləri yoxuşlardan dərin olur. Sən baxma ki, vüsalları həsrətindən şirin olur. Həsrət bürüyüb dünya. Sən baxma ki, eşq yükünü çəkənlərin gözü nəmdir. Sən baxma ki, sevənlərin bu dünyada bəxti kəndir. Sən baxma ki, doğru yolun sağı dərddir, solu qəmdir. Tanrı, doğru yolu tanrı. Sən baxma ki, taleyini vuranlar var, yıxanlar var. Sən baxma ki, bu sınaqdan üzü qara çıxanlar var. Sən baxma ki, tənhalıqdan öz əlini sıxanlar var. Göstər görüm, əlini al. Sən baxma ki, şair ömrü başdan sona hədər olur. Sən baxma ki, bu həyatın son akkordu kədər olur. Sən baxma ki, bir gün gələn həmin yolu gedən olur. Gözlərində gəzdir qan, ciddiyə alma dünya. Həsrət bürüyüb dünyanı.